baharın gəlişinin carçısı olan Novruz bayramı Quba rayonunda da böyük bayram ovqatı ilə qeyd edildi. Qubalılar baharı sevinç və ümidlərlə qarşıladı. Novruzun gəlişinə ciddi hazırlaşan rayonun sakinləri yazın gəlişini özünə məxsus ruh yüksəkliyi ilə qeyd etdilər. Qubanın ən sevimli istirahət küşəsi olan meydan bayram libasına bürünüb. Bayramın rəmzi və atributları ilə bəzədilmiş park çox yaraşıqlı görünürdü. Quba rayon icra hakimiyyətinin başçısı Mübariz Ağayev xalqımızın ən sevimli bayramının görüşünə toplaşan rayon sakinlərini təbrik edərək bayram tonqalını qaladı. Parkın hər yerində kiçik sənəciklər qurulmuşdu. Bayramın aparıcıları Novruzun əsas personajları Kösəvə Keçəl, qonaqları xalq sənətkarlarının əl işlərindən, gənc rəssamların əsərlərindən ibarət sərgi ilə tanış etdilər. Qonaqlar gənc xanəndə və aşıqları meyxana ifaçılarını dinləmiş, rayonun bədii öz fəaliyyət kollektivlərinin çıxışlarına tamaşa etmişdilər. Xalqımızın adət-ənənələri, ayın və mərasimləri canlandırdı. Rəqqaslar milli musiqinin sədaları altında oynaq rəqslər ifa etdi. Gənc pəhləvanlar meydan mübarizəsinə çıxdılar. Sonra parkın böyük estrada səhnəsində bayram konserti oldu. Qonaqlar şərq şirniyyatına ətirli Azərbaycan çayına dəvət edildi.